44 günlük vətən müharibəsində itkin düşən kiçik çavuş Quliyev Əkbər Güləhməd oğlu bugün Bakıda 2. Fəxri Xiyabanda dəfn olunub. Bu barədə şəhidin yaxınları sosial medialardan birinə məlumat verib. Məlumatda bildirilir ki, bugün səhər saatlarında şəhidin cənazəsi doğulduğu Neftçala rayonunun Xınlı qəsəbəsinə gətirilib. Xınlı məscidinə aparılarak cənazə namazı qılınıb və dəfin üçün Bakıya yola salınıb. Məlumatda qeyd edilir ki, 2000-ci il təvəllüdlü Əkbər Quliyev hərbi xidməti Tərtərdə başa vurub. O, müharibədən öncə təlimlərə cəlb edilib, daha sonra isə döyüşlərə qatılıb. Hərbiçinin şəhid olduğu DNT analizi nəticəsində təsdiqlənib. Biz də şəhidimizə Allahdan rəhmət, yaxınlarına səbir diləyirik. Allah rəhmət eləsin.